Azərbaycan Respublikasının prezidenti İlham Əliyev aprelin üçüncüdə Türkiyənin Baykar şirkətinin texniki direktoru Selçuk Bayraktarı qəbul edib. Azərbaycan prezidenti bu yaxınlarda Ankarada Türkiyə prezidenti ilə görüşünü və Recep Tayyip Erdoğan'ın Azərbaycana səfərlərini məmnunluqla xatırlayaraq Türkiyə prezidentinin işğaldan azad edilmiş ərazilərimizə səfərlərinin xüsusi əhəmiyyət daşıdığını qeyd edib. Prezident İlham Əliyev Türkiyənin müdafiə sənayesinin son lərdə çox böyük nailiyyətlər əldə etdiyini deyərək Xüsusilə Baykar şirkətinin fəaliyyətinə aparıcı rol oynadığını vurğulayıb və bu şirkətin istehsal etdiyi məhsulların Vətən müharibəsi dövründə Erməni işğalçılarının hərbi texnikasının məhv edilməsində oynadığı rolu bir daha qeyd edib. Söhbət zamanı Azərbaycanla Türkiyə arasında dostluq və qardaşlıq münasibətlərinin bütün digər sahələrdə olduğu kimi, hərbi və müdafiə sənayesi sahələrində də uğurla inkişaf etdiyi vurğulanıb. Əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Sonda dövlətimizin başçısına xatirə hədiyyəsi təqdim olunub.